إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد فإن أصدق الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. Mühterem Müslümanlar, bu dersimizde kurban ibadeti hakkında kurbanın bazı ehkamları ve bazı sorulara cevap olacak inşallah. İlk önce onu kaydedeyim ki kurban ibadeti en faziletli, en azametli ibadetlerdendir. Allah-u Teala'nın bize emretmiş olduğu, buyurmuş olduğu ibadetler içerisinde ve her bir Müslüman kurban kesmesiyle Allah-u Teala'nın onlara ruzi olarak verdiği hayvanları keserek Allah'a yakınlaşırlar. Ümumilikte kurban sözü Arap dilinde yakınlaşmak sözü demektir. Yakınlaşmak demektir. Yani bütün ibadetler aslında kurbandır. Bütün ibadetler kurbandır. Yani bütün ibadetlerle insan Allah'a yakınlaşır. Ve burada kurban olarak, bu ibadetin hususi olarak bizde kurban adlanması yine de bildirir ki onu insanlar bu emellerle, bu emelle kurban olarak hayvanı kesmekle Allah'a yakınlaşırlar. Ve kurbanın hükmü barədə ilk önce kurban kesmenin hükmü Peygamber sallallahu aleyhi ve sellemin hadislerine nezer salsak görerek ki kurban kesmenin hükmü gücü çatan insanlar için vacibdir. Kimler ki buna qadirdir, gücü çatır, imkan bakımından onlara kurbanı kesmeleri vacibdir. Necə ki hadislerin birinde Peygamber sallallahu aleyhi ve sellem buyurur ki kim kurban kesmirse bizim musallemize, yani namazgahımıza yakınlaşmasın. Ve başka bir hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur ki her il, her ev ehline kurban kesmek düşür. Yani onların üzerine kurban kesmek düşür. Kurban kesmeye gücü yeten, kadir olan insanların kurban kesmesi icazelidir. Kurban kesmesi vacibdir. Kurban kesmeyin vakti meselesi. Kurban kesmeyin vakti bayram günü, bayram namazı kıldıktan sonra başlayır. Bayram namazı kıldıktan sonra, bayram namazını kılmazdan evvel kesilmesi icazeli değil, qadağandır. Bu barədə hədislər oxuyacaq inşallah. Amma kurban kesmeyin son vakti ise kurbanın dördüncü günü, yani bayramın dördüncü günü gün batana kadardır. Yani kurban kesmeyin birinci günü Zülhicce ayının 10'udur, ikinci günü Zülhicce ayının 11'i, üçüncü günü Zülhicce ayının 12'si ve dördüncü gün, yani bayramın son günü Zülhicce ayının 13'ü məğribə qədər, yəni gün batana qədər qurban kəsilməlidir. Ondan sonraya qurban gecikdirilməməlidir. Və ilk başlanğıc vaxtı da dediyimiz kimi bayram namazından sonra başlayır. Amma namazdan əvvəl kim kəsərsə, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, onun qurbanı qurban olaraq sayılmamışdır. Necə ki, hədislərin birində, Buxarıda gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim namazdan əvvəl qurbanını kəsibsə, onun yerinə başqasını kəssin. Ve həmçin başka hadiste o sahabe ki namazdan evvel kurbanını kesmişti ve Peygamber sallallahu aleyhi ve sellem o sahabeye deyir ki senin koyunun, yani kestiğin bu koyun sadece et üçün kesilen bir koyundur. Yani kurban olarak geçerli değildir. Ondan sonra kurban hansı hayvanlardan kesilir? Kurban yalnız şeriyette buyurulan ev hayvanlarından kesilir. Ve şeriyette buyurulan ev hayvanları, kurban için buyurulan ev hayvanları da deve, inek, koyun ve keçidir. Ama onlardan başka toyuq, doğuşan ve başka hayvanların kesilmesi icazeli değildir. Çünkü şeriyette emeller Peygamber sallallahu aleyhi ve sellemin buyurduğu kimi yerine getirilmesi lazımdır. Ondan sonra hayvanın güzel ve kök olmasına dikkat etmek sünnettir. Çünkü bu Allah-u Teala'nın dini ayinlerindendir ve insanın da Allah'ın dini ayinlerine təzim etməsi, onları uca tutması, hörmət etməsi onun qəlbinin təqvasından irəl gəlir. Necə ki Allah-u Teala ayələrin birində buyurur ki: "Zəlikə və men yuazzim şəairəllahi fə innəhə min təqvəl qulub." Bax belə, hər kim Allah'ın dini ayinlərinə hörmət etsə, bilsin ki bu qəlblərin təqvasındandır. Həcc surəsi 32-ci ayə. Ondan sonra qurbanın yaşı məsələsinə gəldikdə isə kəsiləcək qurbanın
şəri olaraq icazə verilən yaşa çatması mütləqdir. İnsan dəvə kəsirsə, inək kəsirsə və yaxud da qoyun və keçi və bu heyvanlardan hər hansı birini kəsirsə, onların hər birinin müəyyən olunmuş yaş həddi vardır ki, o yaş həddinə çatmalıdır ki, hətta onu qurban olaraq kəsməsi icazəli olsun. Dəvədə yaş həddi 5 yaşdır, inəkdə 2 yaşdır və ondan sonra keçidə 1 yaşdır, 1 yaşa çatması lazımdır. Qoyunda isə 6 ayı tamamlanmış olmalıdır. 6 ayı tamamlanmalıdır, ondan sonra qurban kəsmək icazəlidir. Ola bilər ki, kimsə desin ki, məndə məsələn bir qoyun var, amma 6 ayı tamamlamır. Qurban bayramı günü 6 ayı tamamlamır. 5 ay neçə gündür, amma 6 ayı tamamlamır. Amma bir çox 6 ayı tamamlayan heyvanlardan daha kökdür, qəşəngdir, hətta bir yaşlı heyvanlara oxşuyur. Hətta belə olsa belə, o heyvanı qurbana kəsmək icazəli deyildir. Qurbana düşmür. Çünki nəyə görə? Çünki bildiyimiz kimi, din biz yalnız Peyğəmbər sallallahu aleyhi ve sellemin buyurduğu şəkildə dini həyata keçiririk və bu dinin əhkamlarını yerinə yetiririk. Və əməlin də qəbul olmasının şərtlərindən biri də Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə müvafiq olmaqdır. Onun qoyduğu şəriətə uyğun əməl etməkdir. Ondan sonra hansı eyblər olarsa qurbanda, yəni qurban kəsəcəyin heyvanda hansı eyblər olarsa o heyvanı kəsmək icazəli deyil. Və bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem əsas olaraq 4 eybi bildirir. Onlardan birincisi, qurbanın gözünün birinin açıq aydın kör olması. Ola bilər ki, gözü açıq aydın kördür və bilinir ki, gözü görmür. Və belə olarsa onu qurbana kəsmək icazəli deyil. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem açıq aydın kör olmasını qeyd etdiyinə görə məna olaraq bilinir ki, cüzi zəiflik olarsa, hansı ki bu bilinmir, onda bir eyib kimi bilinmir, belə olarsa onu qurbana kəsmək icazəlidir. Ondan sonra başqa bir xəstəliyi, açıq aydın bilinən başqa bir xəstəliyi varsa, yenə icazəli deyil. Ondan sonra ayağında açıq aydın axsaqlıq olarsa, yenə qurbana düşmür, qurban kəsmək icazəli deyildir. Amma axsaqlıq bilinmirsə, ayağında axsaqlığı çox cüzidirsə, azdırsa və o da bilinmirsə, bu zaman yenə kəsmək icazəli deyil. Ondan sonra dördüncüsü, şiddətli şəkildə sümükləri zəif və cılız olmamalıdır. Əgər şiddətli şəkildə zəif və cılızdırsa, hansı ki, ayaq üstə dayanmağa artıq taqəti olmur, belə heyvan da kəsilməsi icazəli deyildir. Amma qulağında və boynuzunda və yaxud da quyruğunda hər hansı balaca bir eyv varsa, belə eyv varsa onu kəsmək bəyənilmir, amma kimsə kəsərsə onun qurbanı qurban olaraq keçərlidir. Və insan qurbanının gözəl və bütün eyblərdən salamat olmasına çalışmalıdır. Və bil ki, bu əməl, yəni Allah-u Teala ayədə buyurur ki, İnnəmə yətəqəbbəlullahu minəl muttəqin. Allah yalnız təqvalılardan, yəni təqva əhlindən, əməldə təqvalı olanlardan qəbul edir. Və insanın da əməldə təqvalı olmalısı, o əməlin qəbul olmasının şərtlərinə riayət etməsinə bağlıdır. Əməlin qəbul olmasının şərtləri odur ki, ilk öncə insan ixlasla əməl etməsi və bilməsi ki, bu əməl yalnız Allah üçündür və bunu Allahdan başqası üçün etməməlidir və ixlasla əməl etməlidir. Və ikincisi də Peyğəmbər sallallahu aleyhi ve sellemin şəriətdə buyurduğu şəkildə ona əməl etməlidir. Ondan sonra qurban kəsən insan qurbanı kəsərkən nə deyir? Qurban kəsərkən nə deyilməlidir? Qurban kəsərkən bəzi insanlar bəzi dualar oxuyurlar, bəzi yəni dualar əlavə ediblər qurban kəsərkən və bunların heç bir əsası əsli yoxdur. Yalnız Peyğəmbər sallallahu aleyhi ve sellemdən varid olan odur ki, Bismillah, Allahu Əkbar deyərək kəsilir. Bismillah, Allahu Əkbar və deyirsən ki, Allahım bu mənim və ailəmin qurbanıdır. Məndən və ailəmdən olaraq kəsilən bir qurbandır. Yəni, öz adından və ailənin adından kəsirsən. Və yaxud da ailədə kiminsə adından kəsirsənsə, deyirsən ki, filankəsin və onun ailəsinin adından kəsirəm. Və həmçinin də
ve deyirsən ki Allahümme hâzâ minke ve leke. Allah'ım bu səndəndir. Yəni sən tərəfindən verilən bir qurbandır. Mənə ruzi olaraq, nemət olaraq bəxş edilən bir ibadətdir, qurbandır və həmçinin də sənin üçündür. Minkə və ləkə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bu sözləri deyərdi. Və əlavə olaraq insanların bəzi oxuduqları, bəzi insanları çağırırlar, molla çağırırlar, qurbanın başında dayanır, kəsərkən o nəsə oxuyur, bəzi sözlər deyir və kəsən insan da kəsir. Bunların heç biri şəriətdə buyurulmamışdır. Dediyimiz kimi, Bismillah Allahu Ekber deyilir, hansı ki bu vacibdir, bunu demədən kəsmək icazəli deyildir. Əgər bir insan bilərəkdən bunu demədən kəsərsə, o heyvanı yemək də icazəli deyildir. Və ondan sonra o bir sözlər ki, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allahumma hədə minkə və ləkə, Allahumma hədə minni və min əhli beyti, bu məndən və mənim ailəmdəndir. Bu sözlərin isə deyilməsi sünnətdir. Amma Bismillah, Allahu Ekber deyərək kəsilməsi isə vacibdir. Ondan sonra qurbanın əzalarından nə isə satmaq icazəlidirmi? Xeyr, icazəli deyil. Qurbanın əzalarından heç nəyin satılması icazəli deyildir. Və xüsusən də bir çox insanlar dəri məsələsində, yəni səhlənkarlıq etdiklərinə görə dərini istifadə etmirlər deyə ya satırlar, ya nəsə edirlər və yaxud da kəsən qəssabın özünə verirlər, yəni onun kəsməsinin qarşılığı olaraq bu da icazəli deyildir. Kəsməyin qarşılığı olaraq vermək bunun özü də bir növ satmaqdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də hədislərin birində buyurur ki, "Mən bə'a cildə udhiyyətihi fələ udhiyyətə ləhu." Kim qurbanının dərisini satarsa onun qurbanı yoxdur. Və eləcə də başqa heç bir əzanın satılması icazəli deyildir. Ondan sonra qurban ətindən kafir qonşulara vermək icazəlidirmi? Kafirlərə vermək icazəlidirmi? Və burada da hər hansı bir maniyə olmadığına görə, bir qadağan olmadığına görə bu da icazəlidir. Və xüsusən də əgər dəvət etdiyin insanlardandırsa, hansı ki sən onları dəvət edirsən, baxmayaraq ki ailəsi, onlar kafirdilər, amma sən onları dəvət edirsən, xüsusən də bu onlar üçün dəvəti qəbul etmələri üçün, qəlblərinin İslam'a isinişməsi üçün səbəblərdən ola bilər. Həmçində Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, لَا يَرْهَاكُمُ اللّٰهُ عَنِ الَّذ۪ينَ لَمْ يُقَاتِلُوكُمْ فِي الدِّينِ وَلَمْ يُخْرِجُوكُمْ مِنْ دِيَارِكُمْ اَنْ تَبَرُّوهُمْ وَتُقْسِطُوا اِلَيْهِمْ اِنَّ اللّٰهَ يُحِبُّ الْمُقْسِطِينَ. Allah din uğrunda sizinlə vuruşmayan və sizi öz diyarınızdan qovub çıxartmayan kimsələrə yaxşılıq etmənizi və onlarla insafla, ədalətlə davranmanızı sizə qadağan etmir. Şübhəsiz ki, Allah ədalətli, insaflı olanları sevir. Ondan sonra qurban ətindən, bəzi insanlar sual verirlər ki, qurban ətindən itlərə, pişiklərə vermək olarmı? Bəli, bu da icazəlidir. Çünki buna da bir qadağan sabit olmamışdır. Və əksinə, hər bir canlıya ikram etmək, hər bir canlıya yaxşılıq etməyi Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur. Necə ki, bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Fi kulli kəbidin ratbin əcr." Yəni, hər bir canlıda əcr, yəni savab vardır. Ona yaxşılıq etməkdə, ona su, yemək, bu kimi şeylər verməkdə savab vardır. Ondan sonra qurbanın 3 hissəyə bölünüb paylanması necə olmalıdır? Bu məsələ belədir ki, bəzi insanlar elə başa düşürlər ki, qurbanın 3 hissəyə bölünməsi, 3 hissə tam şəkildə eyni hissələr olmalıdır. Yəni, məsələn, bir insanın 30 kilo qurbanı olubsa, 10 kilo, 10 kilo, 10 kiloya bölür və onları bu formada 10 kilosunu özü evdə yiyir, evə saxlayır və 10 kilosunu sədəqə verir, paylayır. Yəni, və 10 kilosunu da qonşuya verir və bu formada bölünmə bu formada deyil. Bölünmə belədir ki, ola bilər ki, insanın ailəsi böyükdür və ailəsi böyük olduğuna görə onlara, məsələn, eyni formada bölünən 3-də 1 kifayət eləmir. Ola bilər ki, qurbanın yarısını evə saxlasın, əgər ailədə ailə böyükdürsə, çatmırsa, yarısını evə saxlasın, qalan yarısını ola bilər 2 hissəyə bölsün. Və bu formada 3 hissəyə bölmək şəriətdə buyurulub. Yəni şəriətdə Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsində sabit olub 3 hissəyə bölmək. Lakin 3 hissəyə bölmək dediyim kimi, yəni 3 hissənin 3-ü də eyni olması şərt deyil.
Ola bilər ki, qurbanın yarısını evə saxlayasan, qalan yarısını iki hissəyə böləsən. Çünki bəzi insanlar elə bilirlər ki, eyni formada bölünməlidir. Məsələn, qurbanı 15 kilo olub, 5 kilo evə ət saxlayır, qalan 15 kilonu 2 hissəyə bölür, 10 kilonu 2 hissəyə bölür, paylayır. Amma o evə saxladığı 5 kilo heç qurbanın bayramına kifayət eləmir. Bayram qutarır, yenə ətə ehtiyacı olur. Və buna görə insan yəni onu 3 hissəni, 3-ünü də eyni hissələr, eyni miqdarda olması şərt deyildir. Və bununla kifayətlənərək inşallah Allah Teala eşidib faydalanlardan etsin. Və sallallahu ala nəbiyyina Muhammed və ala alihi və sahbihi ecmaîn.